Salam, hər vaxtınız xeyr. Gözəl SNTV izləyiciləri. Mən Maksud Mahmudov. Bu günləri elə bir məsələyə toxunacağım ki, mən əminəm ki, mən bu toxunduğum məsələ ilə siz çoxlarınız razısınız. Üzümü tuturam, üçündən, dördündən uzaq, uca qoyun hörmətlidir. Bu da bundan sonra millət qoyun deməyin. Bu manqut, donuz, eşək köpəyi aşağı deputatlara. Çıxırsınız Milli Məclisdə, seminarlarda, iclaslarda, Qüdrət Həsənquliyevlər, Zahid Oruçlar, bir də çıxıb evə Razi Nurullayevlər, Bayram Nurlu'nun əkiz tayı. Çıxırsınız, giş-giş şeylərdən danışırsınız, yersiz. Niyə bugünkü gün xalqın əsas problemi olan bir məsələ var, ondan danışmırsınız? İndi deyəcəm. Mən bayaq dedim, xeyirlə şər qardaşdır. Allah bizim şəhidlərimizə bu koronavirus dövründə, koronavirusdan dünyasını dəyişənlərə qəni-qəni rəhmət eləsin. Abşı bütün dünyadan keçənlərə, yaxşıya da pisə də Allah rəhmət eləsin, haqq dünyasındadırlar. Niyə görə siz bu 125-4-dən uzaq anqutlar, donuzlar, eşək köpəyi uşağı? Bax, belə götürək də, qardaş, niyə bizim Azərbaycan xalqının kökünü kəsilməyini istəyirsiniz? Deyiz, niyə? Bu 2-ci Qarabağ savaşında bu son 3 ayda bəlkə də 3000-dən yuxarı cavan balalarımız şəhid oldu. Allah rəhmət eləsin. 2 ilə yaxındır ki, bu koronavirus, bu bəla bütün dünyanı baş alıb gedir, Azərbaycan da içində. Nə qədər cavanlar dünyasını dəyişdi. Niyə görə biz bu toyları saxlamışıq? Niyə görə siz Milli Məclisdə, ay şərəfsizlər, bir qərar verin də. Niyə görə? Qoy açsınlar da görün, son 2020-ci ildə nə qədər dünyasını dəyişən bizim cavanlar oldu. İndi bunların yerini doldurmaq lazımdır ya, yox. Mən səhv danışmıram, mən həqiqət danışıram. Evlərdə illərlə oturub nişanlı olanlar var. Gözləyirlər ki, bu toy haçan olacaq. Qorxurlar oca yığışmağa bir yanda da. Toy ancaq şamil olunub Ramiz Mehdiyev kimi arvadı erməni özü oğraşlara. Toy ancaq şamil olunub, hadıdır, bıdıdır, nədir, şərəfsizə ona, Milli Məclisin deputatına. Toy ancaq şamil olunub, nazirin balalarına bağlarında, dağlarında, mənlə nəyin başında eləsinlər. Bəs bu kasıb təbəqə, orta təbəqə, illərlə nişanlı olanlar nəyə gözləyirlər? Gözləyirsiniz ki, bunlar, hamımız bilirik ki, dədə-baba sözüdə, nişanlı çox qalmağı düzgün deyil. İki ilə nişanlı qalanda cəmaat birlə evlənir, ailəsində sərsöhbət olur, boşanır. İki nişanlı qalanda əlbəttə ki, arada narahatçıq ola bilər. Hamımızın bacısı var, qardaşı var, kiçik. Olur ayrılsınlar. Niyə düşünmək? Bizdə də mod düşür. Ada buna bax ki, nə? Falan kəsin qızı nişanlı qaytardı və yaxud oğuldu. Niyə olmalı? Qoy elə 30 dəfərlə, 40 nəfərlə ara məsafə ilə toylarını eləyib, xoşbaxt olub, bizim bu 2020-ci ildə itirdiyimiz balalarımızın yerini doldursunlar da. Səhv danışıram. Nə qədər evdə valideynlər var ki, biri şəkərdir, biri o Allah uzaq eləsin, xərçəy xəstəsidir, uzaq-uzaq-uzaq. Biri ürəyindən, hamı gözlək ki, bir valideynmə heç nə olmasın, bir tez toy eləyim, atam mənim toyumu görsün, oğlumun qızının toyunu görsün. Siz necə qan içənsiniz? Bu Milli Məclisdə 3-4-dən uzaq oturan oğraşlar. Siz niyə qoymursunuz Azərbaycan xalqı artsın? Səhv danışıram. Deyəcəksiniz ki, indiki bu şəhidlərin 40-ı çıxıb, nə söhbət edirsən? İkinci kərəm dedim, xeyirlə şəhər qardaşdır. Bütün şəhidlər 40-ını verəndən sonra, qoy cəmat toylarını eləsinlər. Ay, Milli Məclisdə oturanlar. Özünüzü lazım olsa, o deyək eləyərsiniz. Hamı bilir ki, bu koronavirus, mən eşitdiyimə görə, mən Ukraynada çox işidirəm də, cavanların kişiliyinə, cinsələ çox pis təsir edir. Özünüz o deyək Ramiz Bey, o deyək tez bazar, davay, nəvəmi evləndirin, birdən onun kişiliyinə bir şey olar, sənin üçün nəvəvin növbəsində deyananlar var. Siz nazirlərin qızlarını alıb boşanından sonra növbə edin, Allah tez bazar mənim olsun, bəlkə bir kişi olum. Siz bunlardansınız da, amma bizim zavallı xalq elə də öyle. Ay, Milli Məclisdə oturan 3-4-dən uzaq anqutlar, eşşək uşağı, eşşək donuzlar, yenə 3-4-lü yaxşıları var, canımız qurban, onlardan uzaq. Onlar da dillərini sakitəmə aradır, bir kəm, elə bir disatqanı vururlar, deyirlər, düz deyirlər. Bir qərar verin, qoy bu toyu olsun. Bu təlxəylərimiz, manuslarımız var, əl tuvalar, üstün əlbisə baxanlar. Hərdən söyürəm onları, bu show biznesi. Bu yetimlər neynəsinlər? Nə komersantdırlar? Nə mən nə bilim
Barigalılar, nə mənəbi, bunlar ancaq gedib toyda oxuyub onunla pul qazanırlar. Onların da çörəyi ondan çıxır. Deyəcəklər ki, yəqin Maksud Mahmudova hansı komersantsa, nə, hansı oxuyan nəsə, tövbə əstağfurullah, onlara da yazığım gəlir. Əndən çox onları söyən yoxdur, onlara da yazığım gəlir. Onların da çörəyi pulu buradan çıxır da. Belə olmaz. Bu, o mən yaxşılarına tuturam. Milli Məclisdəki yaxşı 3-4 deputat var, sizə qurban olum. Sizin başınıza dönüm. Var yaxşıları. Böyle bombaları var içindeki sözü promoy deyirlər. Bu temanı kaldırın. Bizim Azərbaycan xalqının kökü qoy kəsilməsin. Qoy toyları açsınlar elə bu 2021-ci ildən çıxın. Deyin, ay əziz millətim, icazə verirəm. Gedir. Çox yox da bizim millətə horra. Avcı pul yığmağa görə fikirləşməyin. Ay valideynlər, ay bunu izləyənlər. Sizə de deyirəm. 30 nəfər, 50 nəfər evdə qalan balalarımızı evləndirin. Bu qızdır, qaldı. Bu qadındır. Bilirik ki, bunun da orqanizmi vardır. Niyə bunu qocaladaq, yaşlaşdıraq bu qızı evdə? Bu da bir ana olması var. Ana olan vaxtı azad olması var. Niyə yaşı çox olandan sonra çətin olsun? Təmbolu bu boyda bizim şəhidlərimiz getdiyə. Heç olmasa 4 aydır da müharibə oldu və qutardı. Bu 4 aydan qabaq icazə verilsəydiniz, o şəhid balalar hansı bir nişanlı olan var idi, toy eləyərdi. Heç onun dünyasını dəyişəndən sonra onun bir oğlu qızı olub, atası anası ona baxıb təsəllalardı ki, bax bu mənim həmin, o baxardı oğluna, o həmin bizim torpağa görə şəhid olanın təsəllisini alaydı. Nə şərəfsiz, oğraş, beqeyrətsizsiz bu Milli Məclisdə 3-4-dən uzaq oturan down üzr istəyirəm, o xəstəliyyətdir. Manqutlar, donuzlar, eşek köpeği uşağı eşek. Bak siz söylesiniz. İndi deyin ki, Maksud düz danışmadı. Maksud neyini düz danışmadı? Yani Maksud həmişe bədbəxt bəlaya düşüb düzgünlüyünün üzbatından, təmiz danışdığının üzbatından. Əzləyizlər, sabah cümə günüdür. Hamıza qurban olun, cümə biz mübarək olsun Azərbaycan xalqı. Öpürəm sizi. Sağ olun.